Vaxtınız xeyir olsun dəyərlidil izləyicilər. Hər birinizi xoş gördüm. Yenə sizinlə mənəm, həmişə olduğu kimi Sevinç Məlimə. Bugünkü mövzumuz 3-cü sinif Azərbaycan dili dərsliyinin 58-ci səhifəsində yer alan Nəbi və Tahir mövzusudur. Mövzu indiyənədək keçdiyimiz mövzuların 24-cüsüdür və proqramda 2 saat vaxt ayrılıb son standartlarına diqqətinizə çatdırım. Müşahidə etdiklərimiz, eşitdiklərimiz və oxuduqlarımızın müqayisə etməklə nəql etməliyik, mətndə əsas fikrə münasibət bildirməliyik, təsvir və nəqli xarakterli inşalar yaza bilməliyik və ən sonda ən nəhayət rast gəldiyi yeni sözlərin mənasını, yazılış və tələffüsünü müəyyənləşdirmək üçün lüğət və sorğu kitablarına istifadə edə bilməliyik, dəyərli dostlar. Dərsə başlamamışdan əvvəl, təbii ki, dərsə bir motivasiyası qoymaq lazımdır. Kiçik bir mətn səsləndirə bilərsiz, əziz müəllimlər və dəyərli valideynlər. Mətnin şifaı formada diqqətinizə çatdım. Belə bir mətn dinlə dinlənilir, uşaqlara oxuyuruq və yaxud da nəbil edirik. Mətn bu şəkildə olacaq. Zəid vuruldu. Uşaqlar ingilis dili otağına tərəf yüyürdülər. Həm də tələsirdi. Birdən Nailənin əlindəki qələm yerə düşdü. Və içindəki qələmdən yerə düşdü və içindəki qələm, karandaşlar yerə səpələndi. Amil bir anlıq dayandı, kömək etmək istədi, amma dərslə gecikəcəyini düşünüb sinifə sağa qaçdı. Kamil isə Nailəyə yaxınlaşıb ona kömək etdi. Karandaşları topladı. Hər kəsi dərsə gecikdi. Sinifin qapısı önündə dayandılar. Müəllim niyə gecikmisiniz deyəndə Kamil Hecniməyə başını aşağı saldı. Burada belə bir sualla müraciət edə bilərsiniz dəyərli dostlar. Müəllim Kamiləni cəzalandırsa, sizcə o yenə yoldaşına kömək edərdi mi? Təbii ki bu zaman fikirləri dinliyirsiz. Həmin fikirlərə görə müəyyən yönəldici suallar verə bilər və deyirlər və belə bir nəticəyə gələ bilərik ki, hər günaha görə insanı tənbeh etməyə tələsmək olmaz. Əvvəcə günahın səbəbini araşdırmaq lazımdır. İnsan ilk növbədə öz vicdanı qarşısında cavabdeh olmalı, vicdanının cəzasından qorxmamalıdır. Şəklində nəticələrimizi təqdim edirik. Daha sonra təbii ki, 58-ci səhifədəki mətnə hissə-hissə oxuya bilərik, müəyyən abzaslara bölərək oxuya bilərik, dəyərli dostlar, sizinlə beləyirdə indi oxunu həyata keçirəcəyik. Bir kənddə Nəbi adlı bir gənc oğlan yaşayırdı. Onun gözəl bir atı var idi. At Nəbiyə nə bir də ata yaraşırdı. Tahir adlı bir nəfər Nəbinin atını ələ keçirmə, keçirmək fikrinə düşmüşdü. Amma o bilirdi ki, atı Nəbinin əlindən zorla ala bilməz. Buna görə də hileyə əl attı. Tahir gəlib Nəbinin yolu üstündə uzandı. Nəbi yaxınlaşanda bəlkədən zarmağa başladı. Nəbi atdan düşüb ona yaxınlaşdı. "Nə oldu qardaş? Sənə necə kömək edim?" Hristian, yəni bilmirəm, məni tez kəndə çatdır deyə Nəbi ta Tahir inildədi. Nəbi onu qucağına alıb ata mindirdi. Özü də tərkə minmək istəyirdi ki, birdən Tahir onu itəlib atı irəli sürdü. Bir az uzaqlaşıb dayandı. Nəbiyə sarı dönüb dedi: "Salamət qal Nəbi, sənin atına gözüm düşmüşdü. Ona görə də əlindən aldım. Sən isə öz başına çare qıl." Nəbi onun dalınca qışqırdı. Bircə dəqiqə ayaq saxla. Eşit gör nə deyirəm. O atı sənə bağışladım. Sağlığına qismət olsun. Amma səndən bir xahişim var. Atı məndən bu yolla aldığını heç kimə demə. Niyə? deyə Tahir soruşdur. Çünki insanlar bundan sonra bir-birinə inamazlar. Çatınə düşən, düşənə heç kim kömək əli uzatmaz. Gördüyünüz kimi olduqca maraqlı bir mətn idi. Mətnə Birinci hissə kimi hissələr qoyub bu hissələrə uyğun suallar təqdim edə bilərik. Birinci hissə kimi Nəbi onun ucağını alıb ata mindirdi cümləsinə qədər oxuyub həmin hissəyə sualla müraciət edə bilərik. Niyə Tahir bu, sizcə Tahir bundan sonra nə etdi? Nəbi onu qucağına alıb ata mindirəndən sonra nə etdi deyə. Hissə-hissə oxuduqda təbii ki, növbəti hissənin övladının tərəfindən necə proqnozlaşdırıldığını, proqnozlaşdırıldığını müşahidə edə bilərsiniz. Daha sonra ikinci hissəni atı məndən aldığını heç kimə demə ə cümləsinin nə üçün istifadə etdiyini, nəbili niyə belə dedik şəklində sual müraciət edir. E, deməli, fikirlərini və proqnozlarını ala bilərsiz. Əsərin mövzusunun xeyillik olduğunu qeyd edirsiniz, əziz valideynlər, dəyərli izləyicilər və daha sonra tapşırıqların izahına keçid ala bilərik. Deməli, birinci tapşırıqda deyilir, əsərdə sənə ən çox təsir edən nə oldu? Mən isə də mətim bir oxucu kimi əsərdə mənə təsir edən hissə Tahirin olduqca e, fitnekar bir əməllə Nəbiyə qarşı, Nəbinin xoş niyyətinə qarşı sui-istifadə etməsi oldu. Sən Nəbinin yerinə olsaydın, bundan sonra çətinliyə düşənlərə kömək edərdinmi? Mən Nəbinin yerinə olsaydım, bundan sonra çətinliyə düşən hər kəsə yenə kömək edərdim. Onsuz da Nəbi yardımsevər bir insan olmasaydı, təbii ki, o zaman Tahirə kömək etməz, yolunu davam etdirərdi. Amma o olduqca yardımsevər bir insan olduğu üçün yardımlarını bundan sonra da davam etdirəcək. Belə dəyərli dostlar, bu gün Nəbi və Tahir mövzusunu sizin üçün izah etdim. Növbəti dərsimiz hamıdan qəşəng mövzusuna aid olacaq. Növbəti dərsimizdə görüşmək diləylə, Allah amanında, hələlik.